Biz Kəlbəcərin Vəng kəndinin girişindəyik. Bu yol bizi Xudavəng məbədinə aparır. Kimliyindən asılı olmayaraq hər kəs bax bu postdan gəlib keçir. Görürsünüz ki, hərbiçilərimiz də, yəni Azərbaycan hərbiçiləri də burada onlara nəzarət edirlər. Bu, Alban Udin Xristiyan icmasının üzvlərinin Xudavəng manastırına növbəti səfəridir. Din varislərinin bu dəfəki gəlişi bir qədər fərqli oldu. Yəni, erməni keşişləri onlara qarşı ötən dəfəki kimi heç bir maniyə törətmədilər. Əksinə, uzaq yol qət edərək manastıra gələn din varislərini özləri qarşıladılar. Alban Udin Xristiyan icmasının üzvləri dini ayinlərini həyata keçirməyə başladılar. Amin, amin, amin. Xudavəng manastırının içərisinə göz gəzdirərkən kilsəyə aid olan əşyalara diqqət yetirdik. Yəqin ki, siz də xatırlayırsınız. Azərbaycanın onlara verdiyi vaxtdan istifadə edərək, məhz bu manastırdan ikonaların daşınaraq Ermənistana aparıldığını əks etdirən kadrlar yayılmışdı. Alban mədəniyyətinə aid olan, lakin Qarabağın simvollarından sayılan Xudavəngin ətrafına göz gəzdirərkən, ermənilərin tarixi abidə üzərində həyata keçirdiyi saxtakarlığı görməmək mümkün deyildi. Bunu Alban Udin Xristiyan icmasının üzvləri də təsdiq etdilər. Kəlbəcər rayonu işğal eləyən gündən kilisəni də onlar zəfərləyiblər, özəlləşdiriblər, gördüyünüz kimi erməniləşdiriblər, həm xaçların daşlarını dəyişdiriblər. Alban tarixini, Alban mədəniyyətini əks etdirən ornamentlər var, naxışlar var, görürsünüz. Amma sonradan isə ermənilər öz yazılarını bura həkk ediblər. Bunun fərqi odur ki, o qədər sonradan həkk olunduğuna görə əllə toxunanda artıq divarda belə deyək də ovxalanıb tökülür. Yəni hiss olunur ki, xüsusi cızıqlarla, xüsusi işləmələrlə deyil, xüsusi kustar üsullarla işlənilibdir. Alban Udin Xristiyan icmasının üzvlərindən biri olan Vadim Qvasariyev bildirdi ki, Qəbələnin eniş kəndindən gəlib. İxtisasca tarixçidir və özlərinə məxsus tarixi abidələrin araşdırılması ilə məşğuldur. Gəlib buraları görmək, kilisəmizi görmək qədim çox sevindirici və fəxr edici haldır. Buradakı simvollar, yazılar, sonradan saxtalaşmış simvollar, yəni onlara baxıram, görürəm, hansı ki qədimdən qalıb, hansı ki saxtalaşdırıblar. Bəzilərini görmək olur burada. Gördüyünüz kimi, burada da günəş işarəsi var. Bu günəş işarəsi o deməkdir ki, qədimdən Udinlər hələ xristiyanlıqdan qabaq günəşə istəyiş eləyiblər. Aya, günəşə. Və bu burada qalıb. Bir də o yuxarıda görsənir qapının iki tərəfində. Bu tərəf, bir də o birisi tərəf. Həmən o simvol, o da həmən işarədir. Yəni o işarələr qədim Alban işarəsidir. Hələ xristiyanlıqdan qabaq dediyim kimi günəşə istəyiş olunub. Ermənilərdə belə simvollar yoxdur. Kəlbəcər rayonunda haradasa 35-dən çox kilisələr var. Amma Qarabağ bölgəsində nə qədər indi kilisələr qalıb, onu deyə bilmərəm. Amma keçmişdən dediklərinə görə o tarixdən eşitmişdik ki, haradasa 300-dən çox kilisələr olmalıdır. İndi yolda da biz gələndə bir neçə kilisələr, demək, qədim kilisələrlə gördük, onların vəziyyətini uzaqdan görəndə gördük ki, nə gündədir. Bizim Ali Başqamanların, bizim müddənəb prezidentimizi çox təşəkkür bildiririk ki, bu kilisələri artıq öz sahiblərinə qaytarıldı. Beləcə, Qarabağ Azərbaycana qayıtdıqdan sonra nəinki öz məscidlərimizin, xristiyanlığa aid olan məbədlərin, manastırların da rəngi özünə qayıdır, sözün bütün mənalarında. Çünki Azərbaycan dinlər arasında ayrı seçkilik salmadan bu istiqamətdə dünyaya örnək olan ölkədir.